Bakı şəhərinin baş planı 2040-cı ilə dək perspektiv dövr üçün paytaxtın şəhər və regional səviyyədə inkişafını istiqamətləndirəcək. Baş plan ES+P şirkəti və onun beynəlxalq tərəfdaşları olan Ramble, EY və BCG şirkətləri və yerli tərəfdaş Bakı Dövlət Layihə İnstitutu ilə sıx əməkdaşlıq çərçivəsində hazırlanıb. Planın hazırlanması dövründə müxtəlif dövlət qurumlarından 40-dan çox nümayəndənin iştirakı ilə strateji iclaslar, işçi qrup görüşləri keçirilib. Bakı şəhərinin baş planı 4 prioritet hədəfə əsaslanır. Davamlı şəhər inkişafı, şəhərin və ətraf mühitin regenerasiyası, şəhərin mimarlıq siması və irsinin qorunması, yeni şəhər iqtisadiyyatının qurulması. Küləklər şəhəri böyüyür, təkmilləşir və inkişaf edir. İmkanlar, təşəbbüskarlıq və təxəyyül Bakını ticarət, mədəniyyət və davamlı inkişafın misilsiz kəsişmə nöqtəsinə çevirir. Bakı, özünün tərəqqi və rifah potensialını aşkara çıxaracaq iddialı dəyişmə mərhələsinə qədəm qoyur. Bəs Abşeron Yarımadasını nələr gözləyir? Gələcək inkişaf baxışı bizə nə vəd edir? Şəhərin çox mərkəzli inkişaf sistemi, əsas mərkəz, ətrafında 5-6 mərkəzdən və periferiyalarda yerləşən 2 regional mərkəzdən ibarətdir. Hər bir mərkəz öz əhatə dairəsinə daxil olan əraziləri xidmətlərlə təmin edərək, şəhər ərazisində ağıllı inkişafı təşviq edəcək, sıxlığı aradan qaldırmağa və sosial təyinatlı müəssisələrin ərazi üzrə tarazlı təşkilinə imkan yaradacaq. Desentralizasiya sosial xidmət və ticarət müəssisələrinə məşğulluq imkanlarına bərabər çıxışı təmin edəcək. Şəhərin əsas hissəsi xüsusi xidmət və mədəniyyət müəssisələrinin yerləşdiyi iqtisadi və inzibati mərkəz kimi fəaliyyət göstərəcək. Alt mərkəzlər şəhər ətrafı ərazilərlə mərkəz ərazilər arasındakı sərhədi müəyyən edir. Onlar şəhər qapıları funksiyası daşıyaraq yaşamaq, işləmək və istirahət etmək üçün fərqli və canlı mühit təqdim edəcək. Regional mərkəzlər isə şəhərdən nisbətən uzaq məsafədə yerləşən yaşayış məntəqələrində özünü təminliyi imkanı yaradacaq. Bu mərkəzlərdə şəhər inkişafı və şaxələnməsinə imkan verəcək geniş ərazi imkanları mövcud olacaq. Bakı, sayı artmaqda olan əhalinin gələcək ehtiyaclarını ödəməyə qadir yeni şəhər iqtisadiyyatı formalaşdırır. Ağşəhərdə olduğu kimi, yeni iqtisadi fəaliyyət sahələrinin inkişafı məqsədi ilə ağır sənaye müəssisələrinin mərkəzdən kənarda yerləşdirilməsi təklif edilir. Yüksək dəyər kəsb edən istehsal müəssisələri strateji yerlərdə mərhələli olaraq yaradılacaq və klasterləşdiriləcək. 2040-cı ilə qədər Bakı, yarımada ərazisi boyu yerləşən müxtəlif fəaliyyət sahələri və icmaları özündə birləşdirən, tamamlayıcı şəhər klasterlərinin təmərküzləşdiyi regional bilik mərkəzinə çevriləcək. Bu dinamik şəhər klasterləri şəhərin post-neft iqtisadiyyatının mühərriklərinə və insanların gündəli həyatlarının bir hissəsi olacaq fəaliyyət sahələrinə çevriləcək. Bakı şəhərinin baş planı ictimai nəqliyyatı təşviq edən tranzit yönümlü inkişaf modelinə əsaslanır. Mövcud infrastruktur imkanlarına əsaslanaraq, metro, dəmir yolları, tramvay xətləri və avtobus xidməti şəbəkələrini özündə birləşdirən nəqliyyat mübadilə mərkəzlərinin yaradılması nəzərdə tutulur. Güclü ictimai nəqliyyat sistemi şəhər daxilində əmtəə və xidmətlərin rahat mübadiləsinə imkan verəcək. Çox mərkəzli Bakının əsasını şəhər klasterlərinin mərkəzə və bir-birinə bağlayacaq əlaqələndirmə imkanlarının təmin edilməsi təşkil edir. Bakının tarixi mərkəzi UNESCO-nun Ümumdünya İrs Abidəsi kimi tanınan, milyonların üst tutduğu fərqli mədəniyyətlərin izini tərənnüm etdirən zəngin bir Azərbaycan xalısıdır. Və bu xalının naxışları yalnız qala divarları ilə məhdudlaşmır. Bakının yeni mərkəzi planlaşdırma rayonu, mədəni tarixi bina və abidələrin, neft qumu dövrünü, habelə sovet konstruktivizmi və müasir memarlıq dövrünü təmsil edən binaların yerləşdiyi mərkəzi şəhər ərazilərini hat edəcək. Qala divarlarının hüdudları xaricində yerləşən ərazilərdə yüksək sıxlıqlı inkişafın qarşısının alınması üçün xüsusi mühafizə ərazisinin sərhədlərinin genişləndirilməsi də nəzərdə tutulur. Kontekstual planlaşdırma tənzimləmələri tarixi mərkəzə vizual təsirləri minimuma indirən, yekcins və mədəni tarixi görkəmi nəzərə alan şəhər strukturunu təmin edəcək. Mərkəzi rayon şəhərin tarixi hissəsi ilə onun ətrafındakı əraziləri bir-birinə bağlayacaq.
Hibrid yaşıl dəhlizlər yüksək imkanlı funksional əraziləri rahat və sağlam mühitdə yaratmaq imkanı verir. Bu dəhlizlər mikro iqlim şəraitini yaxşılaşdıran əhəmiyyətli xüsusiyyətlərə, ekoloji zərərsiz aşağı sürətdə hərəkətliliyi imkanlarını təmin edən infrastruktura, küçələr boyu ərazilərin və binaların zirzəmi mərtəbələrinin istifadə edilməsi ilə şəhər həyatını canlandıran şəraitə malik olur. Yaşıl sahələrin genişləndirilməsi şəhər sakinləri üçün daha geniş və əlçatan idman və istirahat imkanlarını təmin edəcək. Təbiətlə təmasda ola bilmək üçün əlverişli şərait yaradacaq. Su özələri və yaşıllıqlarla təmsil olunan mavi və yaşıl infrastruktur 10 illər ərzində formalaşmış ətraf mühit çirklənmələrini aradan qaldıraraq, təbii sərvətləri iqlim dəyişikliyinin təsirlərinə qarşı etibarlı və dayanıqlı sipərə çevirəcək. Bakının ətrafında böyük potensiala malik, lakin imkanlarından istifadə olunmayan göllər mövcuddur. Bu göllər su ekosisteminin bərpası ilə şəhər sakinləri və qonaqlarının əvəz olunmaz istirahat yerinə çevrilə biləcək və geniş inkişaf təşəbbüslərini özündə cəmləyərək 50 kilometrdən çox sahilyanı ərazilərin istifadəyə verilməsinə imkan verəcək. Bakının təbii sərvətləri, ətraf mühit tarazlığı, şəhər regenerasiyası və rekreasiya imkanları baxımından böyük vədlər vəd edir. Baş plan çərçivəsində təbii ehtiyatların ekoloji deqradasiyadan və zərərverici inkişafdan qorunması, onlar ətrafında inkişaf təşəbbüslərinin planlı şəkildə aparılması dəstəklənir və təmin edilir. Ekoloji və mədəni möcüzələri Bakılılar üçün əlçatan etmək, bənzərsiz mədəni landşaf ərazilərini qoruyaraq gələcək nəsillərə ötürmək mümkün olacaq. Sabahın şəhəri əlçatan və müəssər ərazi hüdudlarında yerləşir. O, davamlı, pluralist və çox şaxəlidir. Gələcəyin Bakısı, şəhər ərazisi boyu ahəngli şəkildə təşkil edilmiş və bir-biri ilə maneəsiz şəkildə əlaqələndirilmiş, çoxsaylı təyinat məntəqələri, fəaliyyət sahələri və fərdlərlə xarakterisi olunacaq. Bakı sadəcə bir şəhər deyil, bir həyat tərzidir. Bakı 2040. Gələcəyə doğru.